Alqışlayırıq biz sizi, əziz dostlar. Gördüyünüz kimi qonağımız olan Səbinə rəqs qrupunun balaca, şirin şəkər qızları bizim üçün necə gözəl bir rəqs nömrəsi göstərdilər. Uşaqlar, gəlin, əyləşin bura, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Digər qonaqlarımızı mən təqdim eləmək istəyərdim. Səbinə İsmailova xoreograf və Emil Pənahov rəqs müəllimi. Sizi də salamlayırıq, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Necəsiz? Çox gözəl. Təşəkkür olasınız. Uşaqlar, siz necəsiz? Yaxşıyım. Bəlkə özünüzü təqdim eləyəsiniz bizim balaca dostlarımız, efir qarşısında əyləşən az yaşlı uşaqlarımız sizi də tanısınlar ki, bax, bu gözəl rəqs nömrəsini onlara kimlər təqdim elədilər? Götür mikrofonu, özünü təqdim elə. Mən Rəhmanova Səfura Araz qızı, 5C sinifində oxuyuram, Seyid Cəfər Pişəvəri adına Humanitar Fənlər Gimnaziyasında oxuyuram. 6 ildir rəqslə məşğul olaram. Nə yaxşı, sənin bəs neçə yaşın var? 10. 10 yaşım var, laf yaxşı, digər dostumuzu tanıyaq biz. Mən Qaybullayeva Gülşən, 4-5 sinifində oxuyuram, 4 ildir rəqsə gəlirəm. Neçə yaşım var, ay Gülşən? 9 yaşım var. Mənim adı Ağa Kerimova ilə mənə 11 yaşı var. Mənim adım İskəndərova Səfurə Akif qızıdır. Mən 5-5 sinifində oxuyuram. Mən rəqsi çox sevirəm. Çox sevirsən mən. Bax, rəqsən həyatında hansı yeri tutur? Yəni ki, rəqs mənim hobbimdir. Nigər xan Mirzəyeva, Ramin qızı, 3C sinifində oxuyuram. Mən rəqsi daha çox bəyənirəm. Hansı rəqsləri bəyənirsən, ay Nigər? Ən çox... Xıb-xob rəqslərini. Amma sən bizə milli rəqsi göstərdin, eləmi? Uzundara rəqsini. Amma xarici rəqsləri də bacarırsan. Bəli. Nə yaxşı, digər dostumuzu tanıyaq biz. Mikrofon var onda sən səxil. Mən Əliyevə Hədicəyəm, Hüseyin qızı. 4-də sinifdə oxuyuram, 5 ildə rəqsdədir. Mən Həsənova Arzu Akif qızı. 7-də sinifində oxuyuram. Mənim 11 yaşım var. Arzu, hansı rəqsləri ifa eləməyi bacarırsan? Hansı rəqslərə marağın var? Milli, çıqanski, cicələri. Xarici rəqsləri bacarırsan mı? Nə gözəl. Məmmədova Ayan, 3C sinifində oxuyuram, 9 yaşım var. Ayan, bugün sən bizə uzundərə rəqsini təqdim elədin. Səbinə xanım, bir rəqsi neçə müddətə öyrənmək mümkündür? Baxır, həftədə neçə dəfə dərslər olur. Məsələn, əvvəl 2 dəfə idi dərslər, indi 3 dəfə keçirik ki, daha da yaxşı olsun. Yəni, mənim, məsələn, bu qızlardan bir aya normal səviyyədə yəni göstərə bilərlər uşaqlar. Amma yenə də məşqlər çox olmalıdır. Məşq təbii ki, çox önəmlidir. Çox, çox. Ən azından uşaqlar öz peşəkarlığını orada inkişaf elətdirirlər. Nə qədər çox məşq olsalar, qədər yaxşıdır. Və çox vacibdir ki, uşaq bunu ürəkdən istəsin. Çünki həqiqətən ürəkdən istəyəndə o iş həm gözəl alınır, həm də keyfiyyətdir. Mən uşaqların rəqsinə fikir verəndə onu gördüm ki, uşaqlar həqiqətən də o həvəslə oynayırlar. Çox, çox. Maraqla oynayırlar, eləmi? Ümumiyyətlə, rəqsi uşaqları götürəndə daha çox nəyə fikir verirsiniz? Əsas odur ki, onun musiqi duyumu olsun. Yəni, müəllimə necə o uşaqda həvəsi yaradacaqsa, elə də uşaq gedəcək. Yəni, uşaq var ki, birinci dərs gəlir, ağlayır. Anası istəyir ki, uşaq oynasın. Amma sonradan o uşağı təbii ki, müəllimə həvəsləndirməlidir. Yəni, çox böyük rol müəllimənindir burada. Aha. Bizim balaca qızımızda rəqsə maraq hardan yarandı? Mən çoxdan rəqsə gedirəm. Ondan yaranmışdı. Neçə ildir ki, bax, rəqsinə məşğulsan? Mən 2 ildir. 2 ildir. Hardan yarandı? Sənin valideynin anan mı dedi ki, gəl səni rəqsə aparan, öyrən, yoxsa özün? Yox, mənim öz həvəsim var idim, yəni rəqsə. Nə gözəl. Və hansı rəqqəsələrin çıxışlarını daha həvəslə izləyirsən və deyirsən ki, mən də gələcəkdə onun kimi popülar bir rəqqəsə olacaq? Məncə Səbinə müəllimə. Öz müəllimə, Səbinə müəllimə. Bilirsiniz, bu Nigar bizdə əslində keçən il gəlmişdi, sonra bir ara buraxdı. Amma bu ildən demək olar ki, heç bir ay yoxdur təzdən qayıdı bizim kollektivə. Yəni, prinsipi oynamırdı bizim kollektivdə. Bizim Respublika Sarayında konsertimiz oldu. Dostlar, qardaşlar, belə bir konsert oldu. Gürcülərdən Azərbaycanın. Və orada Nigar əslində heç bizdə oynamırdı. Respublika Sarayının rejissoru dedi ki, yəni bu rəqsə mütləq ortada bir sola mütləqdir. Yəni, başqa bir geyimdə olmalıdır. Nigar elə təzə gəlmişdi. Mən Nigara dedim ki,
hələ tezdir, o biri rəqsə artıq uca səni salarıq. Və belə alındı ki, Nigar bizdə bu rəqs, elə bir bu qismət Nigarın oldu da, sola. Əslində, bu rəqs solasız qurulmuşdu. Amma Nigar gələn kimi belə bu rəqsə bir... Daha da bir gözəllik atdı. Nə gözəl. Uşaqlar, bax, maraqlıdır fikirlərinizi eşidək. Ümumiyyətlə, bax, rəqs sizin həyatınızda hansı yeri tutur? Rəqslə məşğul olanda özünüzü necə hiss eləyirsiniz? Rəqsin bilir ki, sağlamlığa da təbii ki, faydası çoxdur, eləmi? Nə danışa bilərsiniz bu haqda? Mən əvvələ rəqsə gələndə ilk dəfə sonra çox yorulmuşdum. Dərslərimi uzatdıra bilmirdim. Amma sonra gördüm ki, yəni, çox yaxşıdır. Yəni, mən bir dəfə də, nə bilim, rəqsə getməyəndə çox pis oluram. Mənəmi çox sevirəm. Gün ərzində rəqslə məşğul olursan. Bəli. Hansı rəqsləri bacarırsan? Mən milli rəqsləri, xarici rəqsləri, yəni, bacarım. Ay, Səfura, heç maraqlıdırmı ki, ən çətin öyrəndiyin rəqs hansı olub? Ən çətin sığan rəqsi. Qaraçı rəqsi. Bəli. Eləmi? O rəqsin çətinliyi nədədir bəs? Orada ayaqlar, yəni çox çətindir hərəkətləri. Aha. Eyni anda yerinə yetirməlisən, yoxsa necə? Bəli, eyni anda, yəni həm qollarla işləməlisən, həm ayaqlarla. Həm yubqayla, həm də ayaqlarda dabanlar ki, yerə vurulur. O elə-belə vurulmur, yəni onun da bir səsi olmalıdır. Daha çox hərəkət tələb edir. Ardıcılığı olmalıdır, ritimlərin növləri var. Ona görə uşaqlara mən yeni qaraçı rəqsi qurmuşam. Ən asan belə hərəkəti çalışmışam, çatdırım və ona görə bir az çətin gəlir. Bugün olacaqmı o rəqsi təqdim eləyəcəksiniz? Xeyr, bugün yox, amma gələn dəfə inşallah dəvət eləsəz, mütləq bizim uşaqların rəqsləri çoxdur. Amma bugün biz iki nömrə ilə, Səbinə rəqs qrupu iki nömrə ilə gəlib və inşallah gələn dəfə qaraçı rəqsi. Başqa-başqa rəqslərdə uşaqlar hazırlaşıb, gətirərsiniz. Sənin də bir səsini eşidək, sən iki ildir rəqslə məşğulsan. Mən 4 ildir rəqslə məşğulam. Mən 2 dəfə rəqsə gələndə, əvvəlcə rəqsi, çoxdanı xoşlayırdım rəqsi. Anama dedim ki, anam mənə rəqsə yazdır. Anam da ki, mənə rəqsə yazdıranda çox sevmişdim. Emin müəllim idi, bizə dərs keçən. Sonra da Səbinə müəllimə gəldim. Mən də anama dedim, anam mənə Səbinə müəllimiyə yazdırdı. Bir gör, hansı yaxşı idi? Emin müəllim yaxşı idi, yoxsa Səbinə müəllim? Burada bilirsiniz, mən onun əvəzinə verim cavabı. Çox vaxt qızlar kişi müəllimlərindən bir az, ona görə ki, yox Emin müəllim, pisdir Səbinə müəllim. Xeyr, yəni, təbii ki, Emin müəllim o boyda dövlət rəqs ansamblının solisti olub. Bəlkə Emin bəyin öz fikirlərini eşidək, daha çox qızlara dərsi, rəqsi keçmək asant gəlir, yoxsa oğlanlara? Oğlanlara. Mən də şəxsən, məsələn, oğlan gələndə deyirəm ki, gedin Emin müəllimin yanına. Mənim qrupumda olan yoxdur. Yəni, öz istədiyini görsətmək istərdik ki, uşaqlarına və əlbəttə ki, qız hərəkətləri mənim çətin gəldi və Səbinə xanım köməyə gəldi bizə və o qrupanı biz qızları həmən verdi Səbinə xanıma və çox gözəl, buna da çox sevindir və çox sevdər müəllimənsini. Biz də şad olduq. Çünki məncə, hər halda oğlanlara kişi xarakteri düzgün. Çünki mən hərəkətləri səhvdiyim. Qızlara lirika görsədə bilməyəcəyəm. Və qız da oğlanlara o səhvdiyi, o Azərbaycan quruluşunu, bədən quruluşunu görsədə bilməz. Rəqsin bir quruluşu var. Hər kəsin o şey. Uşaqlar, mən bildiyimə görə Nigarın başqa bir istedadı var. O, birazdan bizim üçün gözəl bir mahnı oxuyacaq. Sizin necə, başqa hansı sahədə bacarığınız var? Bax, gözəl bir şəkildə rəqs eləyə bilirsiniz, bunu görürük. Var mı? Hansı? Mən piyano çala bilirəm. Boş vaxtlarımda isə rəsm çəkirəm. Rəsm çəkirsən? Bu həvəskar olaraq, yoxsa sırf məktəbinə gedirsən onu? Mən rəsm çəkməyi, yəni özüm istəyirəm, amma fortepianoya dərsə gedirəm. Nə gözəl. Mən də fortepianoya gedirəm, mən də rəsm çəkməyə çox istəyirəm. Boş vaxtlarımda rəsm çəkirəm, öz istedadımla çəkirəm. Yəni, başqa bir şəkillərə baxıb çəkmirəm. Ay, Səbinə, sən nə qədər belə istedadın? Nə qədər istedadın, bacarığın var, həm rəqslə, həm rəsimlə məşğulsan, həm fortepianoya gedirsən, beləmi? Mənim də fortepiano bacarığım var. Mən də boş vaxtlarımda rəsim çəkməyə xoşlayıram. Ən çox da
Ailələrimlə, boş vaxtlarımda ailəmlə vaxt keçirməyə daha çox xoşlayıram. Bacın, qardaşın var da yəqin elə? Xeyr, yoxdur, amma anam, atam mənə onların yerini verir. Ay, nə gözəl. Və uşaqlar, biz Nigarın ifasını dinləyəkmi? Ümumiyyətlə, siz eşitmisiniz mi bugünə qədər? Eşitməmsiniz, onda Nigar bizim üçün və sizin üçün ilk dəfə ifa eləyəcək. Elə mi Nigar? Hansı ifanı təqdim eləyəcəksən bizə? İki dövlət, bir millət. Hazırsan mı? Bəli. Təqdim eləmək istəyirsən ifanı, biz də eşitmək istəyirik. Buyur. Yəqin ki, hamımız bəyəndik. Uşaqlar, təşəkkür. Nigara xüsusi təşəkkür edirik. Nigar, kim öyrədi bu mahnını sənə? Bunu mənə Səidə müəllimə. Xoşlayırsanmı mahnı oxumağı? Bəli.
Və az öncə Nigara sual verəndə ki, ay Nigar, hansı rəqsləri oynamağı xoşdursun? Dedi ki, hip-hop, müasir rəqslərə görünür Nigarın marağı var. Düzdür, geyimi uyğun olmadığına görə mən onun hərəkətləri ala bilməyəcəm. Əgər geyim başqa olsaydı, o hip-hopa aid olan hərəkətləri biz ondan göstərərdi, eləmi? Qalsın növbəti səfərə, eləmi? Hazırlaş, hərəkətləri bizə göstərərsin və bizim sürətimiz olacaq. Uşaqların müasir rəqslərə marağı var təbii ki, çoxdur. Elə sizin kimi balacalar var ki, onlar da Latin Amerikan rəqsləri ilə məşğul olurlar. Uşaqlar, tanımaq istəyərsiniz onları? Bəli. O zaman gəlin sürətimizi izləyək və tanıyaq.